Yəqin ki, hər birimiz rastlaşmışıq müəyyən orqanlara biz zəng vuranda ilk öncə biz eşidirik, deyirlər ki, xidmətlərin keyfiyyətinin ölçülməsi məqsədilə sizin səsiniz yazılır. Yəni bu sırf o məqsədlə həyata keçiririk ki, zəng vuran tərəf bilsin ki, onun səsi yazılırsa, yəni və əgər bu hər hansı bir məhkəmədə sübut qismində istifadəsi zəruri olarsa, artıq yəni şəxs onun çəkilməsi barədə məlumatlıdır. Bugün sübutlar, sübut etmə yükü haqqında danışacağıq. Mülki işlərdə sübut dedikdə nə nəzərdə tutulur? Məhkəmə sübutu necə qiymətləndirir və kim sübut etməyə məcburdur? Qonağımız Vəkillər Kollegiyasının rəisət heyətinin üzvü Lalə Nağıyevadır. Lalə xanım, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür eləyirəm dəvətinizə görə və belə maraqlı mövzunun seçilməsinə görə də təşəkkür eləyirəm və suallarınızı cavablandırmağa hazıram. Lalə xanım, sübut nədir və məhkəmə sübutu necə qiymətləndirir? Sübut mülki prosessual məcəlləyə əsasən sübutun anlayışı verilib. Tərəflərin tələblərinin və etirazlarını əsaslandıran halların və iş üçün əhəmiyyətli olan digər halların mövcud olub-olmamasını müəyyən etmək üçün qanunvericiliklə nəzərdə tutulmuş qaydada əldə edilən məlumatlara sübutlar deyilir. Qanunvericilik sübutların növünü müəyyən, sübutların dairəsini müəyyən eləyir. Bu xüsusən yazılı sübutlardır, maddi sübutlar, şahid ifadələri, tərəflərin izahatları, yerli müayinə etməklə əldə olunan məlumatlar, ekspert rəyi, audio-video yazılar. Yəni bu sübutların dairəsidir və sübutlar məhkəmənin hazırlıq mərhələsində tərəflər tərəfindən təqdim olunur. Yəni sübutlar yalnız hər iki tərəf tərəfindən təqdim olunur və ümumiyyətlə sübutların qiymətləndirdikdə ilk öncə qeyd etmək istəyirəm ki, hər hansı bir sübutun məhkəmə üçün hər hansı bir sübut məhkəmə üçün əvvəlcədən qüvvəsi yoxdur, qüvvəyə malik deyildir. Və ona görə sübutlar hazırlıq iclasında təqdim olunur və məhkəmə sübutlara qiymət verərkən xüsusən iki mərhələni burada qeyd eləmək olar. Bu ilkin mərhələ, yəni hazırlıq mərhələsi yekunlaşandan məhkəmə deməli sübutlara qiymət verir və əgər hər hansı bir sübutlar yetərli deyilsə, tərəflərə əlavə bir sübutların təqdim olunmasını təklif eləyə bilər. Və bəli, növbəti də ikinci, yəni sonuncu mərhələ artıq iş yekunlaşdıqda, yekun məhkəmə haqqında qərar qəbul olunduqda, deməli məhkəmə sübutlara obyektiv, qərərsiz, hərtərəfli baxır, hər hansı bir hüquq normasının tətbiqinə dair qiymət verir. Bəs mötəbər sübut dedikdə nə nəzərdə tutulur? Yəni ki, həmin sənədin, materialın məhkəmə tərəfindən qəbul edilməsi üçün kriteriyalar, meyarlar nələrdir? Mütləq kriteriyalar varmı belələri? Mütləq kriteriyalar, mötəbər sübut, əsasən sübutların mötəbər olub-olmamasına məhkəmə qiymət verir. Lakin mən hesab edirəm ki, yazılı sübutlar müvafiq qaydada tərtib olunmuş, təsdiq olunmuş, imzalanmış sübutlar mötəbər sübut hesab oluna bilər hər hansı bir şahid ifadələrinə və izahatlarına nisbətən. Çünki məsələn bir misal gətirə bilərəm. Borcun qaytarılması. Tərəf gəlib bank hesabından həmin borcun qaytarılması bank hesabı vasitəsilə həyata keçirdikdə və burada bank çıxarışını təqdim eləyə bilər və ya notariusa depozit hesabı vasitəsilə mən hesab edirəm ki, bu sübut borcun qaytarılmasına dair sübut daha mötəbərdir, nəinki bir şahid ifadəsi ki, hə, bəli, mən gördüm, o pul, yəni filan kəs tərəfindən digər tərəfə qaytarılıb. Ona görə ümumiyyətlə mötəbər sübut müvafiq qaydada tərtib olunmuş, təsdiq olunmuş, hesab edirəm ki, yazılı sübutdur. Amma ümumiyyətlə sübutların mötəbərliyinə sonda məhkəmə qiymət verəcək.
və qeyd etdiyim kimi hər hansı bir sübutun əvvəlcədən müəyyən olunmuş məhkəmə üçün qüvvəsi yoxdur. Hətta ekspert rəyini belə biz nümunə kimi gətirsək, ekspert rəyi və ya məsələn şahid ifadəsi, əgər hər hansı bir şahid ifadəsi hər hansı bir tərəfin əleyhinə və ya əleyhinədirsə, o demək deyil ki, artıq məhkəmə üçün bu qüvvədir və məhkəmə qərarını qəbul etməyə hazırdır. Və ya ekspert rəyi, yəni məhkəmə ekspert rəyini əsas kimi qəbul etməyə bilər. Əgər məhkəmə o ekspertizanın keçirilməsini misal üçün üsulları ilə razı deyilsə, məsələn, əmlakın qiymətləndirilməsi. Əgər məhkəmə hesab eləsə ki, bəli, burada qiymətləndirmə səthi aparılmış və ya hansı metodlardan istifadə olunmuş, yəni doğrudan da bu eyni növlü bir əmlak nəzərdə, yəni əsas götürülüb və qiymətləndirilib. Yəni buna ümumiyyətlə son olaraq məhkəmə qiymət verəcək və hər hansı bir sübutun əvvəlcədən qüvvəsi yoxdur məhkəmə üçün. Bir də müasir dövrdə biz bilirik ki, çox yazışmalar, danışıqlar, telefon və digər texnologiyalar vasitəsilə olur. Məhkəmə onları qəbul edir. Məsələn, WhatsApp üzərindən yazışma olsun və ya mail vasitəsilə. Bəli, əlbəttə ki, biz texnologiyalar dövründə yaşayırıq və ümumiyyətlə telefon, WhatsApp yazışmaları belə sübut qismində qəbul oluna bilər bir şərtlə ki, həmin deməli onun həqiqi olub olmamasını müəyyən etmək mümkün olsun. Yəni məsələn, texniki ekspertizanın təyin edilməsi ilə e-mail yazışması, əgər bu e-mail yazışması hər hansı bir şübhə doğurursa, yəni onun həqiqi olub olmamasını müəyyən etmək olar. Lakin yəni müasir dövrdə bu növ sübutların qəbul olunması qaçılmazdır. Çünki hazırda bütün hətta işgüzar bütün danışıqlar, işgüzar yazışmalar yalnız elektron rabitə vasitələri ilə həyata keçirilir. Hətta telefon danışıqları belə qeyd etdiyim kimi WhatsApp yazışmaları sübut qismində qəbul oluna bilər. Bir şərtlə ki, o hər hansı bir üçüncü şəxsin şəxsi toxunulmazlıq hüququnu pozmasın və yalnız sırf iki tərəfə aid olsun. Yəni buna da məhkəmə qiymət verərək o sübuta qəbul edə bilər. Sosial şəbəkələr üzərindən yazışmalar necə? O eyni. WhatsApp yazışması kimi eynidir. Yəni əgər o hər hansı bir üçüncü şəxsin şəxsi toxunulmazlıq hüququnu və ya ümumiyyətlə şəxslərin hər hansı bir şəxsi toxunulmazlıq hüququnu pozmursa və sırf hər iki tərəfə aiddirsə, o qəbul oluna bilər. Bəs telefon vasitəsilə çəkilmiş videolar və ya şəkillər və ya səs yazılar məhkəmə bunu sübut kimi qəbul eləyir? Əgər bu gizli çəkilibsə qəbul etmir. Çünki gizli audio video yazıların sübut qismində istifadə olunmasına qadağandır və bu qanunvericiliyə zidd olan əldə olunmuş sübutdur. Qanunvericiliyə zidd əldə olunmuş sübutların, yəni sübutlar məhkəmədə istifadə oluna bilməz və ona görə mütləq olaraq tərəf onun çəkilməsi və yazılması barədə məlumatlı olmalıdır. Hətta biz yəqin ki, hər birimiz rastlaşmışıq müəyyən orqanlara biz zəng vuranda ilk öncə biz eşidirik, deyirlər ki, xidmətlərin keyfiyyətinin ölçülməsi məqsədilə sizin səsiniz yazılır. Yəni bu sırf o məqsədlə həyata keçirilir ki, zəng vuran tərəf bilsin ki, onun səsi yazılırsa, yəni və əgər bu hər hansı bir məhkəmədə sübut qismində istifadəsi əgər zəruri olarsa, artıq yəni şəxs onun çəkilməsi barədə məlumatlıdır. Ya da ki, hər hansı bir biz məkana daxil olarkən biz görürük ki, bəli bu məkanda video çəkiliş həyata keçirilir. Yəni tərəflər bilirlər və əgər onlar istəyirlərsə onu qəbul edib içəri daxil ola bilərlər və ya daxil olmaya bilərlər. Bəs sübut etmə yükü kimin üzərindədir? Kim məcburdur ki, məhkəmədə dediklərini sübut eləsin? Ümumiyyətlə deməli bu məsələ ilə bağlı əsas maddə Mülki Prosessual Məcəlləsinin 77-ci maddəsidir. Hər bir tərəf istinad, yəni tələb və etirazların əsası kimi istinad etdiyi halları sübut etməlidir. Yəni burada söhbət getmir, yox, sırf iddiaçıya və bu yük düşür ya da ki, cavabdehə. Hər iki tərəf öz tələb və etirazlarını əsasını sübut etməlidir. Yəni hansı hallara istinad edir? Məsələn, mən öz əmlakımı
digər şəxsin qanunsuz sahibliyindən tələb edir. Məsələn, mən icarə müqaviləsini bağlamışam və icarə müqaviləyə əsasən 3 aydır, şəxs artıq 1 aydan çoxdur ki, ya da ki uzadır, yəni tərk etmir. Və burada mən hesab edirəm ki, o qanunsuz istifadə eləyir və mən tələb eləyirəm, buna dair müvafiq sübutlarımı, müqaviləmi təqdim eləyirəm. Digər tərəf etiraz edir ki, xeyr, mən qanuni əsaslarından istifadə eləyirəm və onun əlində sübut ola bilər ki, və o sübut eləməlidir ki, o qanuni əsaslarla istəyir. Yəni öz etirazını sübut eləməlidir ki, bəli, məndə məsələn müqavilə əlavə var, biz müqavilənin müddətini daha 3 ay müddətinə uzatmışıq. Yəni belə hər bir tərəf bu sübut etmə yükü hər iki tərəfin üzərinə düşür və əgər o hansısa bir hala istinad eləyirsə, etirazını, tələblərini mütləq olaraq sübuta yetirməlidir. Bəs məhkəmə praktikası necə? Sübutların qiymətləndirilməsi, hakimlərin yanaşması necədir? Qənaət bəxşdirmi? Bəli. Yəni mən öz subyektiv fikrimi söyləyəcəm və ümumiləşdirərək desək, bəli, əlbəttə qənaət bəxşdir. Sadəcə elə hakimlərdən asılı olaraq və ya prosesdən asılı olaraq əlbəttə ki, yəni elə hallar olur ki, mən hesab eləyirəm ki, burada məhkəmə sübutların qiymətləndirilməsində biraz nöqsanlara yol verib, xüsusən bu birinci instansiya məhkəməsində baş verir və niyə görə bu və ya digər sübutları rədd eləyib, bu sübutları qəbul eləyib, yəni bunu əsaslandırmır. Belə hallar baş verir və lakin mən şəxsən öz apellyasiya şikayəti vermək hüququndan istifadə eləyərək deməli belə bir qərarlardan şikayət verirəm. Yəni bu tək hallar ola bilər ki, bəli, mən razı olmaya bilərəm, amma ümumiyyətlə bəli, qənaət bəxşdir. Bəs təklifləriniz nə olar? Yəni ki, daha da təkmilləşdirilməsi üçün sübutların qiymətləndirilməsinin necə olmalıdır? Mən təklif, doğrusu mən bu barədə fikirləşməmişəm, amma mən hesab eləyirəm ki, sübutların əldə olunmasında məhkəmənin səlahiyyətləri əgər biraz genişlənsə, yəqin ki, pis olmaz. Niyə görə? Çünki birinci instansiya məhkəməsində, apellyasiya instansiya məhkəməsində vəkillərin iştirakı məcburi deyil. Və bir çox hallarda tərəflər özlərini təmsil edir, ya da ki, yəni peşəkar hüquqşünas tərəfindən yox, digər bir şəxs tərəfindən nümayəndəsi olur və digər tərəfin isə peşəkar hüquqşünası vəkili təmsil edir. Əlbəttə ki, hər bir halda qanunvericiliyimizin tələblərinə əsasən çəkişmə prinsipi mütləq olaraq riayət olunmalıdır. Yəni sırf çəkişmə əsasında məhkəmə qərar qəbul edir və yalnız tərəflər tərəfindən təqdim olunan sübutlara əsaslanaraq məhkəmə qərar qəbul edir. Və burada aydındır, tərəflər bərabər olmaya bilər sırf peşəkar baxımından və peşəkar hüquqşünas sübutların əldə olunmasında daha uğurlu ola bilər, nəinki digər tərəf. Və belə olan halda məhkəmə biraz yardım bəlkə funksiyası əlavə oluna bilər ki, və bildiyim qədər məsələn Rusiya Federasiyasında da eynidir. Yəni tərəflərin təqdim etdiyi sübutlar əsasında qərar qəbul olunur, lakin orada məhkəmə işi təyin edərkən müəyyən istiqamətlər tərəfləri istiqamətləndirə bilər. Yəni hansı iş üçün hansı hallar əhəmiyyətlidir və hansı tərəf hansı sübutları bununla bağlı, yəni sübut etmək yükünü bölür, hansı sübutları təqdim edir, məsəl üçün cavabdeh, iddiaçı. Yəni biraz tərəfi yönləndirir və ola bilsin ki, bizim də bəlkə qanunvericiliyimizdə bu cür məhkəməyə bu cür səlahiyyət verilsə, ola bilsin ki, tərəflər üçün daha da və ola bilsin həqiqətin müəyyən olunması üçün, ümumi obyektiv həqiqətin müəyyən olunması üçün daha da yaxşı olardı. Nə düşünürsüz? Yəni məsələn inzibati işlərdə biz bilirik ki, bu hakimin öhdəliyidir, kömək eləsin tərəflərə, amma mülki işlərdə onu eləyə bilər. Xeyr. Bəs bu birbaşa yazılmır da qanunvericilikdə, siz bunu eləyə bilməzsiniz. Hakim bunu eləsə, bunun üçün yəni məsuliyyətin cəlb olunacaq, ya öz təşəbbüsü ilə həqiqətən görsə ki, bu adamın buna savadı çatmır. Yox, yəni məhkəmə ümumiyyətlə sırf qanunvericilik çərçivəsində hərəkət etməlidir və əgər hər hansı məhkəmə nə edə bilər? Əgər hər hansı bir sübutlar yetərli deyilsə, əlavə sübutların toplanılmasını təklif eləyə bilər. Yəni sadəcə bu istiqamətdə və ya əgər mən hansısa bir sübutu özüm əldə eləyə bilmirəm, amma mən
bilməliyəm hansı sübutu mən əldə edə bilmirəm. Mən məhkəməyə müraciət edə bilərəm, sübutların təmin olunmasına barədə tədbirlər görə bilər. Yəni bu səlahiyyətlər var. Amma sırf qərəzsizlik baxımından və çəkişmə prinsipi pozmaması məqsədi ilə məhkəmə burada elə bil ki, qərəzsiz qalır. Yəni tərəflər özü o baxır və hansı, yəni çəkişməyə uyğun bir qərar qəbul edir təqdim olunan sübutlar əsasında. Lakin hər bir halda mən qeyd etdiyim kimi, əgər hakim hansısa bir, yəni hazırlıq mərhələsində əgər müəyyən eləyir ki, sübutlar yetərli deyil, əlavə sübutların toplanılmasını tərəflərə təklif eləyə bilər. Və tərəf də hansısa bir sübutun əldə olunmasında məhkəmədən, yəni ərizə ilə müraciət edib həmin sübutların əldə olunmasını istəyə bilər. Amma sırf yenə mən dediyim kimi tərəf bilməlidir hansı sübutlar təqdim olunmalıdır və adətən peşəkar hüquqşünas olmadığı təqdirdə biraz burada problem yarana bilər. Amma bu mənim subyektiv fikrimdir və ola bilsin ki, obyektiv olmaya bilər. Bir də son dəyişikliklərə görə mülki məcəlləyə hazırlıq iclasına təqdim olunmalıdır bütün sübutlar. Bəli. Buna münasibətiniz necədir? Yəni daha sonra artıq yəni istisna hallardan. Bəli, istisna hallar var, amma bəli, yəni ona görə qeyd etdim, hətta buna məlum bir Konstitusiya Məhkəməsinin plenum qərarı da var ki, hakim elə bil ki, sübutların qiymətləndirilməsini 2 mərhələ üzrə həyata keçirir. Biri hazırlıq mərhələsində, yəni o özü üçün müəyyən eləyir, bu sübutlar yetərlidirmi? Yetərlidir. Yetərli deyilsə, tərəflərə əlavə sübutların təqdim olunmasını təklif edir və sonra məhkəmə baxışında və yekunda ümumiyyətlə sübutlara qiymət verir. Bəli, hazırki qanunverici dəyişikliklərə əsasən yalnız hazırlıq iclasında təqdim olunmalıdır. Nə qədər mən burada hələlik hər hansı bir problemlə rastlaşmamışam, amma ola bilsin ki, təcrübəmdə nəsə bir nöqsan ola bilər bununla əlaqədar. Lalə xanım, çox sağ olun gəldiyiniz üçün, dəvətimizi qəbul etdiyiniz üçün. Mən də sizə təşəkkürümü bildirirəm dəvətinizə görə və belə maraqlı məsələnin qaldırılmasına görə.